Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Türkiye'nin tanınmış aktörü Burak Öçeviç'ten haber var. Burak sosyal medya hesabında yeni foto ve video görüntüler paylaşıp hemen görüntülerde onun oğlu Karan'da yer alıp. Görüntülər izləyicilərin marağına səbəb olub və paylaşma qısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Sözü gedən video və foto görüntüləri sizlərə təqdim edirik. Buyurun, izləyin.